Autizm, yanaşmalar və üsullar. Salam, mən Teya Çanaderiyəm. İnkişaf və davranış pediatrı, tibb doktoruyam. Bu sessiya çərçivəsində autizm spektr pozğunluğu olan şagirdlər, onların fərqli bacarıqları və xüsusi təhsil ehtiyacları haqqında danışacağıq. Məlumat bolluğu vəziyyətində belə aydın bir fikir mövcud deyil. Autizm nədir? Onu konkret uşaqda necə müəyyənləşdirə bilərik? Tədris zamanı etibar edə biləcəyimiz güclü tərəflər nələrdir? Autizm spektri pozğunluqları əhəmiyyətli dərəcədə fərqli halları birləşdirir. O qədər fərqli halları ki, aralarında oxşarlıqlar tapmaq çox vaxt çətindir. Bu müxtəliflilik əsasən ünsiyyət, nitq və koqnitiv bacarıqları müxtəlif keyfiyyətdə pozulması və mozaik inkişafla əlaqədardır. Bu səbəbdən autizmli şagird ilə işləmək üçün vahid bir yanaşma və proqram yaratmaq mümkün deyil. Bununla birlikdə pozuntuları gözə çarpan şəkildə əks edən və birləşdirən iki meyar qrupu mövcuddur. Sessiya zamanı sizə təqdim edəcəyimiz tədris və yanaşmaların əsasını təşkil edən məhz bu meyarlardır. Həmçinin bunlara əsaslanan tədris metodologiyaları ilə də tanış olacaqsınız. Autizm spektri pozğunluqları meyarlarının birinci qrupu sosial ünsiyyətdə mövcud çatışmazlıqları əhatə edir. İki tərəfli dialoqun uğursuzluğu, dialoqdakı danışan və dinləyici rollarını yerinə yetirmə qabiliyyətini və rolları dəyişdirmək qabiliyyətinin məhdudlaşdırılması nəzərdə tutur. Uşaq ya yalnız dinləyicidir və cavabları monoton və son dərəcədə qısadır, ya da tamamilə danışan kəsdir. Əsasən eyni sualları verir, cavabları gözləmir. Uşaq həm də dialoqu başlatmaqda çətinlik çəkir. Həm yaşıdlarının diqqətini cəlb edə bilmir, çünki pis təcrübə səbəbilə həm yaşıdları onunla danışmaqdan çəkinirlər. İkincisi, paylaşma qabiliyyətindəki problemlərdir. Uşaq öz maraqlarını ifadə edə bilmir və daha çox hallarda digər insanların maraqlarını bölüşə bilmir, çünki onları heç tanıya bilmir. Uşaq digər insanın duyğularını başa düşə bilmir və paylaşmır. İnsanların gözlərinə baxmır, adını çağıranda və ya digər insanlarla danışarkən reaksiya vermir. Üz ifadələrinin azlığı özünü biruzə verir. Soyuq kukla üz ifadəsi var. Bədən jestlərinin istifadəsi tez-tez gücləndikdə yerində dayana bilmir, son dərəcədə dəcəldir. Autizmli uşaq cəmiyyət tərəfinə ya son dərəcədə utancaq və ya həddən artıq həyasız kimi qəbul edilir. Bütün hallarda səbri olmayan və sosial cəhətdən məqbul davranış sayılan nəzakəti olmayan çox səbirsiz kimi xarakterizə olunur. Autizmlə əlaqəli ən diqqət çəkən çatışmazlıq arzu olunmayan davranışların təməlində dayanan sosial cəhətdən məqbul bir formada tələbin edilə bilməməsidir. Uşaq istədiyi obyekti və ya diqqət ala bilmir, yox, edə bilmirəm və ya istəmirəm deyə bilmir. Bu vəziyyətdə onun sakit davranışları tədricən yox olur və arzu olunmayan davranışlara çevrilir. Çünki beləliklə onun üçün məqbul olan nəticəni daha asan və təsirli bir şəkildə əldə edəcək. Sosial münasibətlər uşağın söz ehtiyatı çatışmazlığından, xüsusən də avtoklav çatışmazlığından çox zərər görür. Yəni, uşaq fərqli mənalı sözlərdən istifadə edə və sözlərin mənalarını kontekstə görə qəbul edə bilmir. Çox vaxt onun suallara qısa və cılız cavablarına əsaslanan bu olur. Sosial ünsiyyətin uğursuzluğu uşağın qrupda işləmə qabiliyyətini, xüsusən də qrupda bir işi bərabər görmək, növbə ilə rolları dəyişmək qabiliyyətinə daha çox təsir edir. Buna görə birinci mərhələdə həm yaşıdları ilə tam şəkildə oynaya bilmir. Məktəbdən əvvəl, ən yaxşı halda isə paralel şəkildə oynayır. Daha sonra sanki paralel reallıqdaymış kimi kənar siqnallara zaman-zaman cavab verir və dərs və qrup şəklində tədris fəaliyyəti ilə məşğul ola bilmir. İkinci qrup meyarlar qavrayışla əlaqədardır. Autizm spektri zamanı uşaqda monotonluğa güclü ehtiyac yaranır. Eyni cür yemək yeyir, paltar, ayaqqabı dəyişikliyinə dözə bilmir. Eyni marşrutu gəzir, qarşısına çıxan yeni məkanlara fobiya və çaxnaşma yarandığı üçün daxil olmağı sevmir. Onun ağlamağı, qışqırması və məktəb məkanındakı digər isterikaları məhz bununla əlaqədardır. Digər tərəfdən xarakterik stereotiplərə görə, uşaq masadakı əşyaları müəyyən bir qaydada düzməyi, verilən tapşırığı seçdiyi qaydada yerinə yetirməyi sevir. Hər bir qarışıqlıq isə bu və ya digər stereotip vəziyyətdə uşağın arzu olunmayan davranışlarına səbəb olur. Stimlər.
Eyni ilə autizmlə uşağın duyğuların və həddindən artıq sensor axınının öhdəsindən gəldiyi şəxsi stimullardır. Uşaq oynaqlarını, barmaqlarını hərəkət etdirir və onlara baxır. Stulun üzərində yerlənir, barmaq uclarında gəzir və ya tullanır. Sinif otağında dayanmadan dairəvi hərəkətlər edir və s. Şəxsi stimullarla uşaq ya gücləndirilmiş hissiyat səbəbi ilə yaranan həmin sensor axını ilə mübarizə aparır, ya da zəifləmiş hissiyat səbəbi ilə yaranan çatışmazlıq acılığını doldurur. Autizmli uşaqlar bütün uşaqlar kimi fərqli temperamentlərə, fərqli meyillərə və istedadlara sahibdirlər. Lakin müəyyən hiper bacarıqları onların güclü tərəflərini yaradır. Uşaqların ən yaxşı vizual qavrayışı, vizual yaddaşın xüsusi təlimi və yüklənməsi ilə əlaqədardır. Çünki o, şifahi yaddaş defisitini kompensasiya edir. Bu səbəbdən onların vizual vasitələr, şəkil, sxem şəklində təqdim olunan tapşırıqlara çox ehtiyacı var. Akademik sesiya materiallarının minimum 60%-nin vizuallaşdırılmış formada olması arzu olunandır. Vizual yaddaşın yüklənməsi detalları yadda saxlama qabiliyyətinin güclənməsinin əsasını qoyur. Autizmli uşaqlar mənzərələri xırda detalların dəqiqliyi ilə çəkir. Naməlum, qısa vaxt ərzində gördüyü insanların geyim və görünüş detallarını xatırlayır. Rəng gradiyentləri, hadisələrin dəqiq ardıcıllığını əzbərləyir və təsvir edirlər. Vizual yaddaşın qısa yaddaş çərçivəsinə üstünlük təşkil etməsi, daha çox inkişaf etmiş riyazi qabiliyyəti ilə nəticələnir. Şeirlər əzbərləyəndə belə onlar riyazi məntiqdən istifadə edirlər. Onlar yaxşı eşitmə və bu səbəbdən yaxşı musiqi bacarıqlarına sahib ola bilirlər. Liderlik və ötürülmə dəqiqliyi onların səhnə istəkləri və teatr istəkləri üzərində dayanır, lakin duyğularını bölüşmək çətinliyi bu bacarığın həyata keçirilməsinə mane olur. Autizm spektri pozğunluğu olan uşaqlar üçün tədris yanaşmaları da daxil olmaqla hər cür tədris yanaşması 1970-ci illərdə Skinner və digər Amerika alimləri tərəfindən hazırlanmış tətbiqi davranış analizi üsuluna əsaslanır. Üsulun əsası 3 komponentli bir ardıcıllıqdır. Ön şərt, davranış reaksiyası, nəticə. Hər davranışdan əvvəl baş verənlər davranış reaksiyasına təkan verənlərdir. Davranış reaksiyası daha sonra həmin davranışın gələcəkdə təkrarlanmayacağına təsir edən bir nəticə verir. Davranışa təkan verən ön şərtlər uşağın motivasiya və təlimatlı stimullarıdır. Yüksək motivasiya yaratmaq müəllim və ya valideynə istənilən davranış reaksiyasına təkan verə bilər. Müəllim və uşaqların aydın və sadə təlimatlarla münasibəti tədris prosesini və sosial davranışları tənzimləyir. Müəllim üçün daha vacib olan hədəf davranışın nəticələri və nəticələr vasitəsilə davranışın idarə edilməsidir. Bu nəticələr müsbət və ya mənfi ola bilər. Davranışın müsbət nəticəsi mənfi bir şeyin ortaya çıxması və ya yox olması ilə əlaqədardır. Hər iki həll yolu davranışı gücləndirir və gələcəkdə bu davranış təkrar-təkrar özünü biruzə verəcək. Davranış nəticəsindən mənfi nəticə əldə etmək cəzalandırmaqdır. O, arzu olunmayan davranış reaksiyasını dayandırır və azaldır. Lakin arzu olunmayan davranışdan sonra müsbət və ya arzu olunan bir şeyin yox edilməsi və ya onu azaltmaq eyni şəkildə effektivdir və daha etikdir. Məsələn, uşaq yerinə yetirdiyi tapşırığa görə mükafatlandırılır. Arzu olunmayan davranış halında isə mükafatın sayı azalır. Autizm spektri olan uşaqlar üçün tədris fəaliyyəti zamanı daha çox motivasiya yaratmaq lazımdır, çünki onların qrup işi zamanı daha çox güclə ehtiyacları var və gücləndirilmiş qavrayış sayəsində artan hiss axınını tənzimləməli olurlar. Tərif, reyting, yaxşı nüfuz və s. kimi sosial nəticələr onlara daha az motivasiya verir. Daha çox motivasiya üçün konkret maddi nəticələr də əldə etmək lazımdır. Buna görə də sadə tədris prosesi zamanı istifadə olunan qiymətləndirmə sistemi autizmli uşaq halında mükafat sistemi ilə dəyişir. Mükafat aydın xarakter daşımalı və uşaq onu maddi olaraq məktəbdə və ya məktəbdən sonra almalıdır.
Motivasiyanı gücləndirmək üçün müəllimin əvvəlcədən təyin olunmuş mükafat toplusuna sahib olması lazımdır. Bunun üçün uşaqla müqavilə imzalanır. Razılaşma isə nədən ibarətdir? Dərsin sonunda bəzi kiçik tapşırıqlar üçün uşaq kiçik mükafat alır. Lakin daha çox çətinliyin öhdəsindən gəldikdə mükafat artır. Bu müqavilənin şərtləri uşaqla əvvəlcədən razılaşdırılır və hər gün tamamlanır. Arzu olunmayan davranışdan sonra mükafatın itirilməsi şərtləri də həmçinin razılaşdırılıb. Motivasiya stimullarına təsir edən bu xüsusi üsulun tərkib hissəsi Token Economy Board, mükafat lövhəsinin yaradılmasıdır. Müəllimin hər tapşırıqdan sonra uşağa verdiyi mükafat kartları var və uşaq onları mükafat lövhəsinə yapışdırır. Dərslərdən sonra uşaq bu kartları maddi mükafatlarla dəyişdirəcək. Həmin maddi mükafatlar qeyri-tədris mühitdə valideynlər tərəfindən təmin olunur. Ön şərtə təsir edən digər yanaşmalar nəyi əhatələyir? Təlimatların qısa və aydın olduğu mütəşəkkil və sadə bir mühit yaratmaq üçün icrası baxımından lazım olan vasitələr, kitablar, dəftərlər, qələmlər və ya digər əşyalar. Ən əsası uşağın seçimlərinə uyğun olaraq uşaqla əyani və əl çatan şəkildə yerləşdirilir. Uşaqlar uzun müddətli tapşırıqların və proseslərin öhdəsindən gəlməkdə çətinlik çəkirlər. Buna görə də dərs vaxtını xüsusi hissələrə bölmək təsirli olur. Uşaq bütün dərs vaxtının öhdəsindən gəlməkdə çətinlik çəkə bilər. Buna görə də dərsi kiçik hissələrə bölürük. 10-15 dəqiqə. Ad veririk və əyani cədvəl kimi düzəldirik. Davranış yanaşmalarına səhvsiz tədris metodologiyası əsaslanır. O, tədris prosesində çoxlu diqqət etməyi və yardımdan istifadəni əhatələyir. O cümlədən planşet, PECS kartları və digər yardım vasitələri. Autizmli uşaq tipik inkişafa sahib olan uşaq kimi səhvlər edərək öyrənmir. Onda bacarıqlar çoxlu düzgün, səhvsiz reaksiyaların gücləndirilməsi ilə yaranır. Hər bir bacarığa diktəni ilkin şərtlərə daxil edərək gücləndirməli olduğumuz bir davranış kimi yanaşmalıyıq. Düzgün yerinə yetirilmiş bir çox tapşırıqdan sonra uşaq digər tapşırıqları sərbəst şəkildə yerinə yetirməyə başlayır. İrad bildirilən tapşırıq nəticəsində uşaq tapşırıqdan boyun qaçırmağa və arzu olunmayan şəkildə davranmağa başlayır. Məsələn, uşaq rəqəmləri yaza bilmirsə, nöqtə qoyaraq, qələmi əli ilə tutaraq fiziki diktə edin. Birləşdiriləcək cüt nöqtələri qeyd edərək, xətti ilk növbədə buradan buraya çək kimi ifadələrlə və s. şagirdin işini asanlaşdıraq. Yadda saxlamalıyıq, mümkündür ki, autizmli uşaq imitasiya edə bilməsin, modeli çəkə bilməsin, müvafiq olaraq löhvədən, kitabdan köçürə və digər şagirdlər kimi təkrarlaya bilməsin. Vizual cədvəl konkret uşaq üçün, fərdi şəkildə müəyyən vaxt hissəsi üçün yaradılır. Məsələn, bir semestr cədvəlinə əsasən, həmçinin dərs bölünə və cədvəl formasında təqdim oluna bilər. Cədvəldə yerləşdirilən rəsimlər həmçinin kart formasında da olmalıdır və bu kartların öyrənilməsi həmin mühitdə səhvsiz tədris üsulu ilə əvvəlcədən həyata keçirilməlidir. Uşaq kartın müvafiq aktivliyinə kömək olmadan müstəqil olaraq yerinə yetirə bildikdə, ona bir fəaliyyətdən digərinə keçmək ardıcıllığını öyrətməliyik. Bu zaman şifahi diktədən istifadə edə bilərsiniz. İndi rəqəmləri yazmağa başlayırıq. İndi masadan qalxırıq və artıq oynaya bilərik. Və ya jest diktəsi, kartı və ya barmağı göstərmək və ya hər ikisindən istifadə etmək. Həmin mərhələnin öyrənilməsi və vizual cədvəlin istifadəsi mərhələsində önəmli effekt əldə edirik. Uşaq hər hansı bir aktivliyi özü sonlandırmaq və digərinə keçmək istərsə, onun bunu arzu olunmayan davranış olmadan kart vasitəsilə tələb etmək imkanı var. Bu səbəbdən onu arzu olunmayan davranışlar azalır və tədris prosesində konsentrasiyası iştirakı artır. Həm yaşıdların reaksiyaları autizmli uşaqlarda sosial bacarıqların inkişafında çox vacibdir. Əgər onun sosial təşəbbüsləri həm yaşıdlarının reaksiyası ilə gücləndirilərsə, sosial təşəbbüsləri böyüyəcək və rəngarəngiləşəcək. Lakin, həm yaşıdlarından alınan ignor və rədd cavabı onun onsuz da cüzi olan ictimai davranışlarının yox olmasına və yoxsullaşmasına gətirib çıxarır. Buna görə də tədris mühitində düzgün sosial mühit yaratmaq lazımdır və bu müəllimlərin işidir.
Uşaqlar autizmli uşağın davranışları da daxil olmaqla bütün kənar və yad insanları bir təhlükə kimi qəbul edirlər. Onlara bunu artıq valideynlər və cəmiyyət öyrədib. Bu səbəbdən fərqli sinif yoldaşları ilə münasibət ssenariləri onlara proaktiv şəkildə təqdim edilməlidir. Bundan əlavə bir əlaqəyə başlamaq üçün müəllimin təşəbbüsü uzun müddət qalmalı və hər zaman oyun, qayğı formatında aparılmalıdır. Növbə təyin edilə bilər misal üçün. Bugün onun dostu, qoruyucusu və ya pərisi kim olacaq? Yuxarıda qeyd olunanları nəzərə alaraq sosial hekayələr üsulu yarandı. Bu vaxt sinif üçün fərqli şagirdə oxşar qəhrəmanla bağlı hekayələr oxunur. Daha sonra analiz olunur. Hətta mümkündür ki, hekayə səhnələşdirilsin və rol vasitəsilə şagirdlər empatiya və sosial ünsiyyətin xüsusi yanaşmalarını inkişaf etdirsinlər.